Salam əzizlər, hər kəs xoş gördük. Bugün mən Şirvan şəhərindəyəm. Rusiyadan gələn Hereford və Angus danaları haqqında sizə məlumat verəcəm. İri çəkiləri 160 kg-dan 280 kg-a qədərdir. Hamısı işidir, gördüyünüz kimi. Bunlar həm kökətməyə yararlıdır, həm də dam azdırır. Dəyərli izləyicilər, gördüyünüz kimi hal-hazırda burada Angus danaları da var. Və Hereford əksəriyyəti 90-95% Herefordtdur. Nəzərinizə çatdırım ki, bunların hamısı Rusiyadan gəlib. Gördüyünüz kimi, maşallah olsun, hamısı sağlam heyvanlardır. Həm damazlığa, həm də kim istəsə, bordağa tam yararlıdır. Haradasa 10 başa yaxın Angus var, 10 başdan yuxarı. Gördüyünüz kimi, dişidirlər. Diri çəkiləri 160 kg-dan 280 kg-a qədərdir. Kim istəsə real alıcılar bizlə əlaqə saxlasın və bu gözəl danalardan əldə etsin. Gördüyünüz kimi Angusdur. Bu isə Herefordtdur. Heyvanlar çoxdur. 70 başdan yuxarıdır. Gördüyünüz kimi qalan da buradadır. Buyurun baxa bilərsiniz. Əziz və dəyərli hörmətli izləyicilər, baxın. Buyurun. Gördüyünüz kimi yarısı da buradadır. 3 baş bu seksiyada Angus var. Nəzərinizə çatdırın, bunlar hamısı Rusiyadan gəlib. Qazaxıstandan gəlmə heyvan deyil. Rusiyadan gələn heyvanlardır. Gözəllər, Allah bərəkət versin. Allah bazar versin. Alana da, satana da. Buyurun, baxın, dəyərli izləyicilər. Gördüyünüz kimi burada satış, belə deyək, diri çəki ilə olacaq. Hələ ki, 100% qiymət bilinmir. Amma ki, diri çəki ilə olacaq. 1 baş, 5 baş, 10 baş, 50 baş, 30 baş. Kim nə qədər istəsə, istəyə uyğun satılır. Buyurun, zəng vurun. Bu gözəl danalardan, dişi danalardan əldə edin. Həm damazlığa, həm də bordağa yararlı danalardır. Hamısı sağlam heyvanlardır. Gördüyünüz kimi 160 kg-dan diri çəkiləri 280 kg-a qədərdir. İstənilən çəkidə, sayda ala bilərsiniz. Hər kəsdən xahişim odur. YouTube-a Şirxan Sabirabadlı yazaraq mənə dəstək olmaq üçün YouTube kanalıma abunə olun, like verin, bəyənin. Biz də belə videoları daha geniş çəkək. Allahın izni ilə sizlər üçün paylaşaq. Hər kəsə öncədən təşəkkürlər.